Mənim əzizlərim, hər vaxtınız xeyir olsun. Ay, ay, mən dayana bilmirəm. Bir pişməyə, pişməyə yox. Təbii ki, şişməyə. Ay, buna bax, bura bax, bura Ruhi Əliyeva, bunu görmüşsün. Onlara məxsus. Va belə yağlayırıq, va belə əzizim. Mənim əzizlərim, hər vaxtınız xeyir olsun. Bu günləri sizlər üçün ev çörəyi hazırlayacağam. Bu ev çörəyi çox gözəldir və çox fərqlidir. Burada elə məhsullar var ki, burada olmur. Amma mən sizə yerini deyəcəm, harada olur. Getdi, bu çovdar unudur. 300 qram mütləq və mütləq ələmək lazımdır. Burada tərəzi var. Tərəziyə mən baxıram. Yəqin ki, hər bir xanımın evində əl tərəzisi var təbii ki. Mənim əzizlərim, bu çovdar unu 200 qram olacaq, ağ un 300 qram olacaq. Çəkə bilərsən, 208 gəldi, gördüm tərəzidə. 300 qram da ağ un olacaq. Səhət bunu da çəkə bilərsən. Mənim əzizlərim, bunların hamısını qarışdırırıq təbii ki. Tuzumuzu. Əlim zərgər əlidir, 10 qram duz. 10 qram şəkər. 7 qram da maya. Demək, mənim əzizlərim, biz hərdən sual veririk ki, niyə bəs un ələnməlidir? Un ələnəndə una kislorod verilir, ona görə də bizim pişmələrimiz diş-diş olur, belə yaxşı qalxa bilir. Burada 360 qram sudur. Bir də bizim solud var. Bu solud burada olmur, biz bunu Moskvadan gətirmişik. Siz də sifariş verə bilərsiniz. Bu qaynar suda həll olunur. Bunun dadı, tamı bambaşqadır. Hansı ki, deyirlər, Moskvadan gəldi, İtaliyada çörək gəldi çörəklər. Həmin o çörəklərin içinə solod qatırlar. O, təbii ki, burada hazırlanır. Kim İtaliyadan çörək gətirir? Hə, Güləğam? 25 qram solod edəcəyik bura. Üstünə qaynar su. Solod eləmək lazımdır ki, çox artıq olmamalıdır. Ona görə biz buna nəzarət edirik. 26. Olar. Qarışdırıram, əzizlərim. Baxın, gördünüz, belə elə bilin ki, çox sulu olur. Belə. Bunlar hamısı gedir. Ay, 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 mən dayana bilmirəm. Əslində, mikser maşınımıza. Orada qəşək həll olunsun. Bu bizim çörəyimiz. Çörəyimiz bişincə də biz sizin üçün möhtəşəm bir samsa hazırlayacaq. Getdik. Əslində, xəmirimiz artıq bizim mikserdədir. Bizim peç 50 dərəcədə olacaqdır və onu artıq ora qoyacaq ki, o biraz şişsin, özünə gəlsin, sonra pişirəcəyik. Demək, burada 10 qram yağ var, duru yağ, gördünüz. Bunu dökürük sonunda bura. Və tam yağ həll olana qədər qarışır. Sonra apı götürüb bura qoyacaq, bu qalsın. Bəli, mənim əzizlərim, xəmrimiz oldu.
bişməmiş yeməli səyid. Demək, biz bunu belə, bu şəkildə üstünü streçləyəcəm. Gedir pişməyə, pişməyə yox. Təbii ki, şişməyə. 50 dərəcədədir. Bu gedir şişməyə. Ona qədər gəlin, biz samsamızı hazırlayalım. İndi də gedirik nə eləməyə? Samsa. Mən bunu biraz fərqli eləyirəm məməzlərim, samsama. 280 qram un. Mən siz bunu dvaynoy da eləyə bilərsiniz və iki porsiya da eləyə bilərsiniz, amma biri 280 qramdan başlayır. Mən yenə tərəzidə müşahidə eləyəm. Rovnu 280. 5 qram. Duz. Gör necə zərgər kimi tökmüşdü mən. 5 qram duz. 150 qram da su. Bir dənə də yumurta. Yağ falan heç nə lazım deyil. Gedirik hara? O tərəfə. Xəmirim hazırlanır. Məməzlərim, elə xəmir var ki, onu əldə yoğurmaq lazımdır. Amma elə xəmirlər var ki, onu mütləq mikserdə eləmək lazımdır. Bu xəmirə elastiklik lazım idi. Ona görə də biz bunu və o biri xəmirimizi mikserdə elədik. Biraz da unda belə bunu görsəz ki, çox belə yumşaq alınır. Təbii ki, bunu bu cür eləmək lazımdır. Bəli, məməzim, gördüyünüz kimi bizim xəmirimiz biraz yumuşaq alınıb. Ona görə də biz un əvəz eləyirik. Siz də görsəz ki, xəmiriniz yumuşaq alınıb. Çünki həməşə bu, yəqin ki, unumuz təzədir, undan asılıdır. Eyni qramda etmişik hər zaman və heç bir problem olmayıb. Amma indi gördüm ki, biraz yumuşaqdır. Ona görə un əlavə etdim və unla görürsünüz ki, kündəliyirəm, yoğururam təzdən. Belə olmalıdır. Gördünüz, artıq özünə gəldi. Biraz dincəlməyə qoyacam. Ələ yapışmamalıdır xəmir. Mən bu taxtamı həmişə soruşublar. Taxtamı mənə hədiyə eləyiblər. Bizim bir sevimli Pakizə müəlliməmiz var. Pakizə müəlliməmiz hədiyə eləyib. İndi bunu 80 qramdan 6 dənə kündə kəsəcək. Amma mən istəyirəm, ay, buna bax, bura bax, bura Ruhi Əliyeva. Bunu görmüşdün? Ay, Pakizə xanım, bu mənim özəl özümə məxsusdur da. Bunu görmüşdün, Şəlir? Mən dindi gördüm, valla. Taxta o qədər gözəldi, heç ona baxmırdım. Demək, 80 qramdan 6 kündə eləyəcək. Sonra taxtamı yuyacaq, təbii ki. Hələ bir 6 kündə eləyək, 80 qramla. Bir də məndən soruşurlar ki, bu peçin üstünü niyə mən falqalayıram? Ona görə falqalayırıq ki, bura bizim profesional, peşəkar bizim kuxnamızdır, mətbəximizdir. Amma yuxarıda özümüzə məxsusdur, hansı ki, qara ağ var. Yağlı olanda, filan olanda səliqəli qalır, yəni. O yüzdən. Bizim Gülyaxan xoşlamır da, o onun ideyasıdır. Deyir ki, mən belə işləmək istəyirəm, biz də onu nə deyə bilərik. Bəli, baxaq. Görsünüz, artıq özünə gəlib və biz bu çörəyi pişirəcəyik. Birdən sizin sualınız olar ki, mənə niyə mayanı qıraqda biraz mayalandırmadıq və ona əlavə eləmədik? Bu cür çörəklərə lazım deyil. Əgər təbii ki, biz bulka hazırlasa, çox belə yumuşaq
alına bilən bu hansı ki çörəklər var, onlardan hazırlasa, hə, onda mayanı qıraqda mayalandıra bilərik. Bir də yazın, görək sizə hansı çörəklər maraqlıdır. Baget çörəklər ola bilər, sonra cürbəcür çörəklər, hansı çörəklərdən istəsəz, toz çörəkləri ola bilər. Biz onları hazırlaya bilirik. Biz deyəndə, yəni mən və Gülxan da hazırlaya bilir. Hazırlayıb sizlərə təqdim edə bilərəm. Yəni, hansı çörək istəsəz, deyin, hazırlayın, sizlərə təqdim edin. Biz bunu kündələyəcəyik. Və yenə də qoyacağım, bu xəmir özünə gəlsin. Və sonra onu forma verib göndərəcəm peçə. Biz bunu yenə də köpməyə göndərdik. Hələ ki, köpə-köpə durur. Demək, əzlərim, burada bir soğandır. Bunu biz xırda-xırda durğamışıq. Və bunu qızardacaq bir az. Bəli, mənim əzlərim, demək. Burada bizim bir toyuğumuz var. Bunun döşü, budu, hamısı bişib. Biz bunu sadəcə olaraq belə həm didmişik, həm də belə xırda-xırda hissələrə bölürəm. Bunu hər bir içlikdən istifadə edə bilərsiniz. Çiy ətdən, ondan sonra çəkilmiş ətdən. Sadəcə olaraq, bu çox möhtəşəm alınır deyə mən istədim ki, sizlərlə bölüşüm. Bu bizim özümüzə məxsus bir içlikdir. Ona görə sizlərlə də bölüşmək istədim ki, belə də. Elə insanlar var, ət yemir, toyuğa üstünlük verir və toyuq. Bunu çiğ halda da eləyə bilərsiniz. Amma bişmiş bambaşqa olur belə. Siz nədir? İndi buna yağ soğan da vuracağım, zirinç vuracağım. Bunun içlikləri çoxdur. Hətta gördünüz, pişirmişsiniz, toyuq qızartmışsınız məməzlərim. Yeyilməyib, onu qəşək belə, bax, belə hazırlayırsınız, qızarmışdan lap qəşəngi olur. Mən o günləri eləmişdim. Gördüm, yeyilmədi, bir toyuğu qızartmışdım, heç kim yemədi, heç belə barmaq da vurmadılar. Səhəri günü onu qəşək-qəşək belə hazırladım, samsa formasında. İndi süfrəyə təqdim elədim. Həm israfçılıq olmadı, həm də ki, yeni bir yemək halında ortaya, masaya təqdim elədim. Zirinç də buna vuranda bilirsiniz necə dadlı olur. Bəh, bəh, bəh. Nar vaxtı nar da vura bilərsiniz, vişnə də vura bilərsiniz. Yəni, bugün sabah artıq hər şey çıxacaqdır. Nar düzdür, narın artıq sezonu gedib, amma... Hətta bunun içinə bir az qoz da əlavə eləyə bilərsiniz. Biz hərdən eləyirik, biz hərdən bunun içinə qoz ləpəsi də eləyirik, daha maraqlı olur. Amma bizdə uşaqlar qoz ləpəsi sevmirlər də bu yeməyin içərisində. Ona görə onlara məxsus olaraq hər şeyi hazırlayırıq. Hər şey onlara məxsus. İstəsəz buna heç yağ soğan da vurmaya bilərsiniz. Tam dietik formada ola bilər, amma yağ soğansız bir az dadlı olmur. Sözünü-düzünü bilmək istəsəz. Gördünüz, qızardılmış bir az bura soğan, yax soğan vururam. Bunun dadı bilirsiniz necə gözəl olur. Zirinç vururam. Duzu yaxşıdır, duzuna baxdım. Bunu qarışdıracaq. Bizim içlik hazır. İstəsəz, qara biber də vura bilərsiniz. Bəh, Səyid. Görsən, hələ köpür, hələ şişir. Biz bunları belə yayacaq, qatlayacaq. Sonra bunları... Başlayacaq bir dəhə açmağa, yağlamağa aralarına. Vay, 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 görün xəmrim necə köpür. Demək, mənim əzizlərim,
Bunun üstünə nə istəsəz vura bilərsiniz. İstəsəz küncüt vurun, istəsəz xaş-xaş vurun, nə istəsəz. Bunu ona görə vururuq ki, şəlalə sual verdi, şəlalə. Bunun üstü, bu hansı ki, üstü olur da, belə xırt-mırt yeri. Həmən ora yaxşı belə koruçka verir, belə xırt-mırtı yaxşı olur. Üstündən də unluyuruq. Necə istəsəz forma verə bilərsiniz üstünə. İstəsəz biraz dərin də kəsə bilərsiniz. Sümbül də eləyə bilərsiniz. Nə istəsəz. Burada yarım saat bişməlidir, 190 dərəcədədir. Va belə yağlayırıq, va belə əzizim. Belə yağladıq bunlar. İndi bunu yağlayıram. Bunu lap çox da yağlamıram. Ona görə bax belə. Ha, çox lazım deyil, yəni bax belə. Amma mütləq və mütləq ərinmiş yağ olmalıdır əzizlər. Sevgi vermək lazımdır, sevgi. Ay, vay, vay, vay. Çörəyimizi gördünüz də. Çörəyimizi gördünüz də. Bəh, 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 bəh. Birazdan da bunu kəsəcəm, göstərəcəm sizə. Bu da bizim çörəyimiz. Çörəyimizi götürək. Allah hər kəsin evini çörəkli eləsin. Artıq bu axırıncıdır, mənim əzizlərim. 6 kündəmiz var idi. Bəli, məhəmməzlərim, indi bunları səlgiyə salacaq, belə qıraqlarını çıxardacaq. Görsünüz nə gözəldir. Xəmir indidən belə çiçik yemək istəyirsən. Bilsən də çiçik xəmir yiyənlər var. Çiyət deyən var. Bunu indi qoyacaq soyuducuya. Biraz xəmir özünü tutacaq. Sonra samsalarımızı hazırlayacaq. Okey, getdi soyuducuya. Nətərdir. Bax, nə? Nə bax? Baxın, görün necə diş-dişdir. Bu da bizim çovdar çörəyimiz. Görürsünüz, məhəmməzlərim, bax, necədir? Diş-diş. Bundan 8 dənə samsa alınır. İndi bunu nə edirəm? Belə. Başladıq belə, mənim əzizlərim.
bura qədər gəlir. Buradan da başlayırıq, belə. Bu qədər zərifdir ki. Çox dadlı olur, bu çox. Bilsən necə dadlı olur? Bir 20, 22, 25 dəqiqə hazır olur bu. Yadımdan çıxdı sizə göstərmək, bu yumurta südləndir. Bir balaca süd vurmuşam buna. Onda yumurta belə şey olmur da, qatı yumurta iyi gəlmir süd vuranda. Küncüt. İstəsəz qara küncüt də vura bilərsiniz. Biz ağ küncüt xoşlayırıq deyim. Belə bəzək kimi də vura bilərsiniz. Amma mən belə tam xoşlayıram. Məhəmməd Həsənkin küncüt deməyəcəm. Küncüt denən bu qədər. Sən də xoşlayırsan küncütdür. Yaxşı, onda sənkin də küncütdür. Getdik. 195 dərəcədə gedirik pişməyə. Super. Bombastik. Sən dedin yandı. Bəli, Adil. Mən hazıram artıq. Samsalarımız hazırdır. Üstü sumaqlı da var, sumaqsız da var. Amma qaynardı, qaynar. Buna baxmaq lazımdır. Acac, bu dəqiqə yığılacam. Mən nə deyim, mənim əzizlərim? Hər zaman ruziniz bol olsun, canınız sağ olsun. Hər zaman qazanınız qaynar olsun, qaynayar olsun. Ocağınız yanar olsun. Hələlik deyirəm sizə, hələlik.